8-in əvəzinə nə yazıq? 2 vuraq, 2 vuraq, 2, düzdür mü? O doğdu. Bayrağı 8-in əvəzinə yazdım. 2 vur, 2 vur, 2. O 2-nin bir payını buna atdıq. Bir payını buna. Bu nədir? 5 dəcədir. Böyle 2. Bir payını da buna. Düzdür mü? Böyük bərabər olsun nədən? A, B, C-dan deyir da. Düzdür mü? Bizdə bu sağ tərəfi yazmayaq. Sağ tərəfi yazmayaq. Gəlib ona çıxmağa çalışaq. Deməli deyirəm ki, koşuya görə ədədi orta, həndəsi ortadan həmişə böyük bərabərdir. Bu bizim qaydamızdır. Həmişə ədədi orta böyük bərabər olmalıdır, həndəsi ortadan. Yaxşı, bu ədədi ortadırsa, ədədi ortada böyük bərabərdirsə, həndəsi ortadan, sağ tərəfə nə yazım onda? Sağ tərəfə nə yazmalıyam? Kök altında A vuraq B. Sonra bir də vuraq. Yəni ayrı-ayrı yazaq, sonra vuraq. Eləmi? Yaxşı. Qoy dəqiqliklə görün ha. Ədədi orta böyük bərabərdir, həndəsi ortadan. Sonra bundan danışıram. Ədədi orta böyük bərabərdir, həndəsi ortadan. Yenə ədədi orta böyük bərabərdir, həndəsi ortadan. Sonra götürün buna asil. Tərəf-tərəfə vururuq. Tərəf-tərəfə vuranda alırıq. Bu vuraq, bu vuraq, bu bayaqki ifadə. A üstəgəl B bölü 2. B üstəgəl C bölü 2. A üstəgəl C bölü 2. İşarə olduğu kimi qalır. Çünki hamısını deyirik. Sağda qalıbdır nə? A, B, B, C. Sonra A, C. Yenə sol olduğu kimi qalır. A böl B böl 2 asim. Asim. Mazək gəlir. Burada nə qalır? A, A-ya dəyib, A çıxıb, B, B-yə dəyib, B çıxıb, C, C-yə dəyib, C çıxıb. Düzdür mü? Hansı ki o ikiləri də gətirib buna vuranda bizə verdiyi ifadəni alırıq və qutarmışıq. İsbatımız tamamlanır. Nədir? Tutar. Aydındır bu da. Deməli, nə əsasını elədim? Ədədi orta həmişə həndəsi ortadan.